Kiyevin çirkli bomba hazırlamasıyla bağlı Rusya tərəfinin verdiği açıklamalardan dərhal sonra Atom Enerjisi üzrə Beynəlxalq Agentlik müfettişlerini Ukrayna göndərib. Lakin buna dair heç bir sübut tapmayıb. Bunu qurumun baş direktoru Rafael Grossi deyib. O, bir neçə gün ərzində 3 obyekt üçün müfettişlerden ibarət komanda təşkil etdiklərini, lakin nüvə materiallarından təyinatı üzrə istifadə olunmamasına dair dəlillər tapmadıqlarını bildirib. Grossi həmçinin qeyd edib ki, agentliyin ekspertleri daimi missiya çərçivəsində Zaporojye Atom Elektrik Stansiyasında işləməyə davam edirlər. Pentagonun Rusiyanın itkiləriyle bağlı açıqlaması da dünya mediasının gündəmi olub. Rusiya əsas döyüş tanklarının yarısını itirdi və dəqiq idarə olunan silahlarının əksəriyyətini Ukraynaya qarşı müharibədə istifadə etdi. Bu Kreml üçün böyük strateji uğursuzluq oldu. Amerika Birleşmiş Ştatları Müdafiə Nazirinin siyasi məsələlər üzrə müavini Colin Kall belə deyib. O vurğulayıb ki, Rusiya Ukraynada müharibə başlayandan bəri 10 minlərlə itki verib. Bu da Sovet İttifaqının Əfqanistanda itirdiyindən dəfələrlə çoxdur. Kall qeyd edib ki, tətbiq edilən sanksiyalar Rusiyanın öz ordusunu müharibədən əvvəlki səviyyəyə qaytarmasını çox çətinləşdirəcək. Xəbər Əliyeva, Fərda Abbasova, Rauf Məmmədov, ASTV Xəbər.